İndiki videonu və daha artıq dərsi izləmək üçün səhifənin bio bölməsindən YouTube kanalına keçid edə bilərsiniz. Salam əziz izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün yenə mükəmməl bir çözümlə qarşınızdayam. Yəqin ki, işdə bir yoğun vaxt olur ki, çox işiniz olur, telefona baxmağa vaxtınız yoxdur. Ancaq bir ağlınızdan bir xəyal keçir ki, telefonu kompüterin ekranına vurum, telefon yerləşsin kompüterin ekranda. Və telefonu eləmək istədiyim hər şeyi kompüterin eləyə bilirim. Yəni, qısa və konkret, telefonu kompüterin idarə edim. Çoxunuzun bəlkə bu istəyi olub, ancaq bəlkə çözüm tapa bilməmsiniz. Mən bugün sizə onu öyrəcəm. Orxan Hoca bugün sizə onu rahat şəkildə başa salacaq və həqiqətən də telefonunuzda olan bütün xüsusiyyətləri kompüterin istifadə edə bilərsiniz. Videoya keçməmişdən öncə mən sizlə bir şey bölüşmək istəyirəm. Çox adam məsələn deyir ki, müəllim kanalınızda IT helpdesk dərsləri var, Word dərsləri var, tapa bilmirik. Yəni heç bir əziyyət çəkməyə ehtiyac yoxdur. Daxil olursunuz burdan playlistə, burada ümumi videolardır. Buradan playlistə daxil olursunuz, bax bu ümumi videolardır. Mahnı siyahları indi yazılıb məndə Azərbaycan dilində. Playlistə daxil olursunuz və burada məsələn IT support helpdesk dərsləri var. İndi burada inşallah bu dərslər əlavə olunacaq, server dərslərinə qədər girib çıxacaq, yəni help deskdən sonra şəbəkə mövzusuna giriş edəcəyik. Sıfırdan proqramlaşdırma var, bu yeni başlayanlar üçündür. 22 dərsə sıfırdan üst səviyyə Word dərsimiz var, Excel dərslərimiz var sıfırdan, magistratura dövlət qulluğu müəllimlərinə qəbul üzrə dərslərimiz var. Yəni bu videolardan həqiqətən yararlansanız çox köməyinizə dəymiş olar. İndi isə keçək mövzumuza. Nə istəyirsiniz edəsiniz. Telefonla şəkil çəkmək istəyirsiniz, kompüterin çəkəsiniz. WhatsApp-da mesaj yazmaq istəyirsiniz, hər bir şey. Telefonda olan bütün proqramları kompüterin idarə edəsiniz. Bunun üçün sizə nə lazımdır? Çox şey lazım deyil. Bir dənə USB kabel. Bitdi. Başqa heç bir şey lazım deyil. Təbii ki, bir dənə telefon lazımdır. Ancaq telefonda bir neçə ayarlama aparmaq lazımdır. O ayarlamanı mən yenidən etməyəcəm. Çünki keçən videomuzda mən həmin o ayarlamanı etmişəm. Telefonunuzda Developer Options deyə bir bölmə var, yəni Developer Mode. Onu aktiv etməlisiniz. Onu aktiv etməyi necə edəsiniz? Onu mən videoda başa salmışam. Yuxarı sağ tərəfdə indi hal-hazırda i butonundan gedib həmin videoya baxmalısınız ki, Developer Options modu necə aktiv olunur. Onu aktiv edəndən sonra yenidən videonun davamına baxa bilərsiniz. Yuxarı sağ tərəfdə i butonundan video keçid edin. Nə gözləyirsiniz? Keçin də. Keçin videonu, baxın, sonra gəlin bura. Aha, deməli, videoya baxdınız və developer options-ı aktiv etdiyinizi varsayaraq, daxil oluruq bizə lazım olan proqrama. Bu proqramı mən linkinə videonun açıqlama bölməsində aşağıda yerləşdirəcəm. Onu yükləyə bilərsiniz. Belə arxiv faylı olacaq, zip faylıdır. Bunun üçün nəkiləri çıxartmalısınız, çıxartmaya bilərsiniz, çıxartsanız daha yaxşı olar. Çıxardın extractu, yəni buradan birbaşa üstünə vurub işlədə bilərsiniz. Çıxartdınız, extractu edirsiniz, məsələn, ekrana çıxardın, bir qovluq yaradın, qovluğun içərisini çıxardın. Deyək, bir dənə qovluq yaradaq. OK basıram. Və hamısı çıxdı, əslində məndə bir dənə var idi, evi yoxdur, ikincisini də yaradaq. Aha, belə bir faylımız var, qovluğumuz var. Və ya bu, eyni şeydir. Bunun içərisində scrcpy.exe faylı var burada. İndi adını tam oxuya bilməyəcəm deyil, işin necədir. Mən hərf-hərf dedim ingilisə. Bax, bu proqramı işlətməmişdən öncə nə edirsiniz? Developer Options-dan USB debugging-i aktiv etmişsinizsə, təbii ki, USB kabeli qoşursunuz kompüterə. Gördünüz, qoşulu mənə Galaxy A5 2017. Yenidirəm. Developer Options-u oradan USB debugging-i aktiv etməsəniz, bu olmayacaq, yəni işləməyəcək. Telefonu qoşduq və nə edirik? Gəlirik, qovluğumuza daxil oluruq. Dedim faylı işlədirik. Və belə bir qara ekran açılır. Bitdi. Bu da sizə telefon. Amma bu qara pəncərəni bağlamayın təbii ki. Telefonunuz burdadır. Nə istəyirsiniz edin. Deyək ki, işiniz bitdi. Ancaq telefondan çıxmaq istəmirsiniz, yenə qayıda bilərsiniz. Buradan aşağı indirirsiniz, qalır orada. Taskbar üzərində qalır. Yox, yenidən deyək ki, daxil olmaq istəyirsinizsə, açırsınız buradan, daxil olursunuz. Bax, gəlin xüsusiyyətlərini göstərim, bir neçə şey göstərim burada sizə. Yuxarıdan aşağı sürüşdürürəm. Bax, bu formada. Menyumuz. Ancaq Android telefonlarda işləyir, ona deyim ki, yəni Apple yox, Androidlərdə işləyir bu. İstədiyiniz proqram aça bilərsiniz, nə istəyirsiniz. Oyun oynamaq istəyirsiniz, məsəl üçün açıram oyunu. Start game deyirəm.
gördünüz. Oyunda oynayabilir. Ancak kolonka sesi şeyden gelecek. Telefondan gelecek. Aydın da öldük. Daha sonra ne yapabilirim? Deyelim ki biz bu oyundan çıkmak istedik. Ne edirik? Mouse'un sağ düğmesini vururuq. Mouse'un sağ düğmesini. Ve rahat şekilde çıkış edirik. Onu da deyim ki, yani sizde bu aşağıda telefonda ox var, geriyə ox və RAM'a atmaq üçün proqram. Çünkü bu dəqiqə hal-hazırda baxsaq, mənim oyunum RAM'dadır. Bunu etmək üçün ne edirsiniz? Burada hal-hazırda bizim Telegram proqramımız açılıb. Deyək ki, Telegram'a daxil olmuşuq. Mouse'un sağ düyməsini vursam, gedir düşür RAM'a. Və istədiyinizi də RAM'dan silə bilərsiniz. Yəni, hər hansı proqramdan çıxmaq üçün, geri qayıtmaq üçün mouse'un sağ düyməsindən istifadə edirik. Bax, hətta kameramı belə işlətmək olur. Bax, kameranı gətirdim. Fikir verin. Ekran əyilir. Deyək ki, şəkil çəkmək istəyirəm. Telefonu ayına götürmüşəm, şəkil çəkmək istəyirəm. Buna vururam. Və telefon şəkili çəkir. Və daxil olub həmin şəkilə baxa bilirəm. Və buradan share etmək, silmək, nə istəsəniz eləyə bilərsiniz. Və bunun bir müsbət cəhəti nədir? Telefonunuz həm də burada zarətki yığmış olur. Görürsünüz, məsələn, USB ilə qoşulub deyə zarətki deyir. Yəni, qısa və konkret telefonu kompüterdə idarə etmək istəyirsinizsə, bu üsuldan istifadə edə bilərsiniz. Belə, bu videolar sizin xeyrinizə dəyirsə, sizə kömək olursa, o zaman nə edirik? Videonu bəyənirik, paylaşırıq ki, sizdən də əlavə daha çox insan bu videolardan yararlansın, işlərini rahat şəkildə görə bilsinlər. Bugünlük bu qədər, hələlik.